Bu ölkədə qazilər intihar edir. Baxın, iki əskərimizin dırnaq içində gözünü öldürüblər. Mən inanmıram ona. Xalq ağır kredit faizləri altında əzilir. Məmurlar oğurluq milyonlarla keyf edir. Yəni, bir tərəfdə əzilən xalq, bir tərəfdə milyonlarla doymayan məmurlar. Yəni, bizə yaşamaq azadlığı tanımayıblar. Bütün dövlət qurumları ziyanla işləyir. Əziz bacı qardaşlarım, baxın bu milləti nə hala salıblar. Mən gözüm gözümlə yəni görmüşəm, dinləmişəm qulağımla. Deyir, övladlarımı qanımı satıb böyütmüşəm deyən ana kim? Yasamalda ot kükü yeməyə məcbur qalmışıq deyən nənə kim? Böyrəyimi satıram, uşaqlarımı oxuda biləm deyən valideyn kim? Yəni bizim itirəcəyimiz heç bir şey qalmayıb. Yəni. Gerçəkdən də heç bir şey qalmayıb. Yəni o deyirlər, bu xalq üçün dəyər mi? Əlbəttə ki dəyər. Polad Həşimov sahib çıxan xalq deyil mi? Bəli, orduya dəstək mitingi elədi. Mehman Hüseynov xəstələnəndə ona pul ayıran xalq deyil mi qadasını alıb? Bəli, o xalqdır. Mübariz Məsimov həbs olanda ona etiketlər ya bu təqlər yazıb dəstək olan xalq deyil mi? Bəli, o xalqdır. Yəni biz çox mübarək, müqəddəs xalq. Əziz bacı qardaşlarım, bəyənin mən çıxışımı tamamlayıram. Yəni bizim itirəcəyimiz bir şey qalmayıb, əziz bacı qardaşlarım. Yəni bunu vurğulamaq istəyirəm ki, yəni hər zaman tarixdə mübarizələr olduqca qələbələr də olacaq. Sokrat'ı düşüncelerine göre idam ettiler. Ama bugün tarihte Sokrat yine de kalıptı. Amerika'da Martin Luther King Qaradərlilərin haqqını müdafiə elədi. I have a dream dedi ingiliscə. Mənim bir arzum var. Və bir çox insanlar yığıldılar o arzu ətrafında. Nelson Mandela Afrika'da bir inqilab elədi. Janna Darkı Tonqalda yandırdılar. Amma Fransada böyük bir inqilabi dəyişiklər oldular. Yəni, dəyərli dostlar, dəyərli bacı qardaşlar. Mahatma Gandhi Hindistanı ayağa qaldırdı. Yəni, hər zaman mübarizələrlə olub. Dəyərli dostlar, bizim millət qədir bilən xalqdır. Babəkin qollarını kəsdilər, amma bugün biz onu tariximizə daxil edib sevə-sevə övladlarımızı öyrədirik. Nəsiminin dərisini soydular, biz onu da ədəbiyyatımıza daxil edib sevə-sevə öyrədirik. Biz çox müqəddəs xalqıq. Yəni, Qalileyi edam etdilər. Yəni, İlham Əliyevə səslənirəm o məmurlarına. Ancaq Qalileyin dedikləri unuduldu mu, deyirdi, yer fırlanır. Adam həqiqəti demişdi. Amma 200 il sonra, 300 il sonra Romanın mərkəzində Campo de Fiore'də, yəni o çiçəklər hansı ki düşərgəsində, bugün Qalileyin heykəli asıblar. Yəni bunu nəyə görə demək istəyirəm? Həmişə mübarizələrlə baxırsınız mı? Mübarizələr, mübarizələr qələbə çalır. Bizim ideyamız xalqdır, bizim xalq ideyasıdır. Gözümüzün önündə Qubad bəyi tuturlar. Yəni bizim üçün həbsə adiləşdirirlər. Dəyərli olsa, bugün sabah ölüm adiləşəcək. Əskərlərimiz orada özünü öldürür. Bu tərəfdə qazilərimiz intihar edir. Nə qədər insanlarımız minaya düşür, nə qədər insanlarımız intihar edir. Bankların əsarəti altında qalmışıq. Dəyərli bacım, dəyərli qardaşım, başqa nə olmalıdır ki? Əziz bacı qardaşlarım, qurban olum sizə. Yəni belə bir durumda yaşayırıq. Bir olaq, bacı qardaş olaq. Bax bu sistemə, bu hakimiyyətə öz gücümüzü göstərək. Biz qanuni, dinç, sivil mübarizənin tərəfdarıyıq. Bunlar radikaldır, bunlar Azərbaycan iqtidarını, hakimiyyəti ələ keçiriblər. Mən bunu dəfələrlə vurğulayıram. Bunlar demokrat olası deyillər. Kimsə ümid eləməsin. Oturduqları yağın, bağın, qızılın üstündə xoşluqla durası deyillər. Mənim səhvim varsa deyin, yox, bunlar durasıydılar 30 ildə. Yəni, bunlar getməlidir ki, kimsə gəlsin. Əziz bacım, əziz qardaşım. Bunlar getməlidir ki, sən gələ biləsən. Sən haqqını gəl tələb elə. Məni bəyənmirsən, gəl məni də haqlı tənqid elə. Amma bunu dəyişək də. Məni də tənqid elə, hamımızı da haqlı tənqid elə. Gəl birinci öz taleyinə sahib çıx. Səni alım çiynimə boynumun üstünə. Mübarizəni apar. Bu 50 min adamın 50 min birincisi də sən ol. Qadın ol, kişi ol, uşaq ol, kim olsun. Haqqını tələb elə. Oğurlanan pulunu tələb elə. Beynini özünə qaytar. Düşüncəni özünə qaytar. Öldürülmək, yəni çox da böyük bir problem deyil, dəyərli dostum. Bugünə kimi 130 min ildir insanlıq var. Milyardlarla insan ölübdür. Bir nəfərin ölməsi ilə nə dəyişəcək? Əziz bacım, əziz qardaşım. Yəni, ölüm budur. Haqlı ol, halal yaşa, doğru yaşa, haqqın tərəfində ol. Bu qədər, yəni təmiz şəkildə öl. Onsuz da bu bədən elə ya da belə ən təmiz adamların bədənləri də öləndə üfunət verir də. Ən təmiz adamlar da yəni 50 il, 70 il, 80 il yaşayır da. Uca Rəbbim yaxşı ilə pisə o baxımdan fərq qoymur ki, hər birimizə bir can verir də. Yəni, əziz bacım, əziz qardaşım, sənin o təmiz əllərindən öpürəm. Yəni, biz siz nə istəyirsiniz onu eləyək. Düşüncə deyirsiniz, təklif deyirsiniz onu eləyək. Amma gəlin birləşək, eləcə hərəkət edin, eləcə bəyənin, eləcə paylaşın. Ən minimum şərtlərdə bir kompüter, bir beyinlə mübarizə aparır. Ona da dözmürlər. Bunlar PKK-çılardır. Boş-boş şeylərə inanmamalıyıq. Bunlar yiyib doyur. Bunlar doyası deyirlər. Yəni, hər gün açırsan məmur talanı, yiyinti. Qardaş, sənin bu boyda mədən var da, bu boyda mədiyə 20 milyard nəyə lazımdır? 250 dənə şirkət açıblar. Nəylərinə lazımdır? Mega holdinglər. Dəyərli dostum, qardaşım, bacım. Gəlin birləşək, başqa heç nə demirəm. Allah xalqa yar və yardımcı olur.